Uşaqlar, bəlkə voleybol oynayaq? Hə, oynayaq. Yox, axı qolum hələ sağalmayıb. Bəs sən dünən həkimə getməmişdin? Getdim, amma xeyir olmadı. Dərd eləmə, elə mənim də məktəbdəki problemim həll olunmadı. Mətəm etməyi evdə işitmir. Bəs biz necə edək ki, bizi dinləsinlər? Əzizlərim, uşaq hüquqları hakatonuna qoşulur. O nədir? Bu hakaton sizə uşaqların hansı hüquqların olduğunu öyrənməyə kömək edəcək. Həmçinin hüquqlarla bağlı problemləri yaşıdlarınızla birlikdə işləyərək fikir mübadiləsi apararaq son texnologiyaları nəzərdən keçirərək həlli yolunu tapacaqsınız. Uşaq hüquqları haqqında məlumatlı olan 10-16 yaşlı hər kəs hakatonda iştirakə dəvətlidir.